آسمانی روحیم سن شهبر پرواز دین خانه‌دار بالیاقت همسر ممتاز دین استقامت سنجرین ده زم و کف سرباز دین علت وار vermedim meydanda fırsat zalime Zülfikar'ın gebzesinde yazmışım ya Fatıma. Biri bu ya Fatıma'lı dedi, biliyem bu bir deneni lap batar diyeceksin ha. Ve bileceksen ki isteyem kime bir lehze iki dakika tevessüm edeyim. Bak bir de kim dedi, bir yaralı da meydanda dedi. Deyim kimidi, her yara üstə əlin qoydu, ağa qan qalmadı. Qolları getdi bədəndə. Bildin istəyəm kimidi ya? Eşkündü da, biz tührənin eşkiyə bəlfəzdi. Bir dəfə bir ucaq da görüm, ya bəlfəz! Her yara üstə əlin qoydu, ağa qan qalmadı. Qolları getdi bədəndən həzrətə can qalmadı. Mərkəb üstündə kəşidə gətdi, mizan qalmadı. Bu ya Fatıməni əvvəlfəz diləcən deyəcəksən ha. Mərkəb üstündə kəşidə gətdi, mizan qalmadı. Yadına qolsuz qəyurin düşdü quya Fatımə. Ox dəyəndə alnına bir yol dedi. Bir yol dedi, yapar. İmam-ı Zaman, bunlar aşura sözüdür ya. Özün deyirsən, ağacan, gedin hər yerdə əmum əbəlfəzin rozası yoxunsa mən doğruyam. Özün deyirsən, ağacan, mən də bu azilərə kəsməyəm. Mən də eləyə bilirəm, gecədə 5 yerə qol verəm, gedəm, amma heyfim gəlir. Sən eşqinə gəlibsən, mən də bu zayiq eləməyəm. Bax, nəzir oldu İmam-ı Zaman, sən bir zəhra haqqinə dayıla. Vəzni ox. Ya Zəhra, vəzni ox əydi başın, cəh sağə döndü, cəh sola. Ya Əbəlfəz, ya Əbəlfəz, ya Əbəlfəz, bunların hacəti var ha. Vəzni ox əydi başın, cəh sağə döndü, cəh sola. Bilmürəm saldı əmudahan, o başı nə hala. Bir gərəmə Zərxanım səsləndi birdən can bala. Hara yara ah gördü bir nənədi elə yana yana səsləni Abbas Əbəlfəz sənə mən qurban olum Əbəlfəz Abbas sən də mənim oğlumsan oğlu qədrivi billəm zərqiməti yaxşı bilini zərgər əlin Qardaş de Hüseynə Elə bilmə Fatıma öcəyilik bile Yox, sən də mənim oğlumsan Əbəlfəz Başıva dolanla Əbəlfəz Qardaş de Hüseynə dili və Fatıma qurban Çün əmr zəhra idi Nə qəd oxumuşuq, nə qəd sinöldədi Hər yerdədi, mən xaricəs keşvər də gördüm Gördüm mənim bunu o həm iki təşkizarda oxumuşam, onların da mobilində vardı, bax. Amma nə qədə oxuna yenə də cədiddir da, elə bilirsən ağanın öz hərəmindəsən. O qanlı gözləri dolandırdı xeymələrə, Hüseyin yıxıldı səqqa yerə, baş yaralı can gəlir, yıxıldı səqqa Səslənir ya Hüseyin Ta da oxuran gəlir Ya Hüseyin Ya Hüseyin Bir də, bir də, bir də Ya Hüseyin Ya Hüseyin Ya
Gəldi Zəhra nənəm, gəldi Zəhra nənəm, Kərbəla. Qardasa, birini də oxuyayım sizə bıraq, hə? Birini də oxuyayım sizə. Düzdü bəlali olar pəhləvanların başı, dava günündə sınar qəhrəmanların başı. Qoy olsun bu dastan, dastanların başı, qolsun zələmdar olub baş yaranların başı. Vay mənə, vay mənə, vay rubabə, vay mənə, su yolu gözləmə, gözlərim qurban. Zədə ya Hüseyin,